yaxşı əməl qoy ki, sənə el bərəkallah desin. Dəhanından dür tökülsün, dil bərəkallah desin. Hər anının qiymətin bil, bir günü vermə hədər. Həftən ayın xoş ötüşsün, il bərəkallah desin. Elə yaşa şan şöhrətin aləm içrə ad olsun. Ocağını yaxşı qala, alovlansın, od olsun. Xoş əməldən tut yükünü, pislik sənə yad olsun. Cığırlarda büdrəmə ki, yol bərəkallah desin. Pərvanəyəm, arzumdur ki, dönsün ötən çağ yenə. Alsın bizi ağışına dərə, təpə, dağ yenə. Bahar gəlsin, çiçək açsın, gülsün baxca bağ yenə. Bülbül uçsun budaqlarda, gül bərəkallah desin, gül bərəkallah desin. Xoş gördük, istəkli tamaşaçılar. Sazlı sözlü pərilərimlə yenidən sizin evlərinizin qonağıyıq. Bu gün də çalışacağıq ki, sizin könlünüzü xoş edən bir proqram təqdim edək sizə. Elə bu yerdə meydanı saza verirəm. Aşıq Ədalət Nəsibov adına Musiqi Tədris Mərkəzinin rəhbəri, Aşıq Pəri Məclisinin bədii rəhbəri, istedadlı, gözəl aşığımız Sevil Ədalət buyursun. Thank you.
eşkin tükenmez. Hatun eşkin tükenmez. Zirvelerden enilmez. Enilmez. Ay enilmez. Söz karın yenilmez. Söz karın yenilmez. Çünkü ele vurulmuş am. Lay la lay la lay. Erke lay la lay. Derdim anlamay. Çox sağ ol Sevil xanım. Onu da qeyd edim ki, bu il Aşıq Pəri Məclisinin 40 ili tamam olur. Yaranmasının 40 ili tamam olur. Narınç xatının sözünü oxudunuz. Allah Narınç xatına min rəhmət eləsin. Narınç xatının yaratdığı Aşıq Pəri Məclisi hələ də davam edir. Və yəqin ki, bundan sonra da neçə illər davam edəcək. Onu da tamaşaçıların nəzərinə çatdırım ki, ayın 9-unda Rəşid Beyfidov adına Mahnı Teatrında Aşıq Pəri Məclisi 40 adlı konsert proqramımızla görüşünüzə gəlirik. Arzu olanlar buyura bilərlər. İndi sözü Mehri Səfərliyə verirəm. Buyur Mehri xanım. Gör nə qədər dərdə dözdürəyim. Polatdı bilmirəm, daşdı bilmirəm. Dağlara çırpıldı arzu diləyim, ruhum nəzir vələr açdı. Bilmirəm. Kövrək xatirələr xəyala döndü. Ümid çırağım da gözümdə söndü. Həsrətdən ürəyim danışdı, dindi. Bahardı bilmirəm, qışdı bilmirəm. Zaman məni çox sınadı bu yolda. Sevən qəlbim çox qanadı bu yolda. Həsrət məni dərdə saldı bu yolda. Niyə fələk məndən qaçdı? Bilmirəm. Fikir, xəyal məni yordu hər zaman. Heç gülmədi taleyimə bu dövran. Allah deyib mən olmadım bədgüman. Niyə gözüm belə yaşdı? Bilmirəm. Xoş günləri fələk aldı əlimdən. Ah, nalələr qopdu hər an dilimdən. Ayrı düşdüm öz obamdan, elimdən. Bu nə tali, nə qismətdir? Bilmirəm. Bu nə tali, nə qismətdir? Bilmirəm. Həyat şirin, ömür azdır. Gah kədərdi, gəhdən azdır. Kimlərəsə bahar yazdı, kimlərəsə qardı dünya. Kimə qanad, kimə yüktü, kimə kəndir, kimə tükdü. Anlayana çox böyükdü, anlamaza dardı dünya. Can söyləyir can deyənə, din imandır istəyənə, mənasızdır sevməyənə, sevənlərə yardı dünya. Əzaf verir ağlı kəmə, bir nağmədir tarda simə. Sən hazıra nazir demə, barsalana bardı dünya. Yavaş-yavaş ötür zaman, haqsızlara vermir aman. Gileylənmə həyatından, başdan başa vardı dünya. Gileylənmə həyatından, başdan başa vardı dünya. Bizim proqramımızı izləyənlər bilirlər ki, biz zaman-zaman yaradıcı insanların yaradıcılığına müraciət edirik, şeirlərinə. Bu gün də o yaradıcı insanlardan bir neçəsinə müraciət etmişik. Südabə xanım, bəlkə sən buyurasın. Biləsuvardan gözəl şairəmiz Aşıq Pəri Məclisinin üzvü Şamama Mürsəlova yazır ki, mənim ana dilimdir, mənim bütün varlığım. Ən qiymətli xəzinəm elimə bağlılığım. Onunla fəxr edirəm, o mənim adım, sanım,
Azərbaycan dilimdir mənim həyat ünvanım. Anamın öz dilidir şeirim, sözüm, bayatım. Bu dildə laylay demiş, mən beşiyimdə yatım. İlk dil açıb bu dildə ana deyə bilmişəm. Bu dillə var olmuşam, bu dillə böyümüşəm. Ana dilim dünənim, bu günüm, həm sabahım. Bu dildə yetişibdir, gör mənim neçə dahim. Nizami yaradıbdı ancaq doğma dilində, neçə əsər süzülmüş Xətai qələmində. Dilim, dilim mənim bayrağım, mənim hürriyyətimdir. Şəhidlərimin dili ən böyük sərvətimdir. Başqa dillər öyrənək, danışaq dilimizdə, biz onda sevilərik, hər zaman elimizdə. Çox sağ olun, Şamama xanım. Qumru Arif qızı salamlayır bizləri. Biraz niskilli şeirindən. Işığa gəlmişdi, zülməti gördü. Məhəbbət əvəzi, nifrəti gördü. Hicrana büküldü, həsrəti gördü. Sirrini yadlara aça bilmədi. Kədərə bələyib buza büşdülər. Qan verən yarasın duza büşdülər. Naləyə, fəryada, közə büşdülər. Əzabın əlindən qaça bilmədi. Bu sevgi bəxtinin qarası oldu, ömrünün çapılmış parası oldu. Qumrunun sağ qalan harası oldu. Qanadın qırdılar, uça bilmədi, uça bilmədi. Qumru xanım, sənə gözəllik arzuluyuruq, sağ ol əzizim. Mən də istəyirəm müdrik bir şairin, Füzuli rayonunun Alxanlı kəndində doğulub, dünyaya göz açan Kərəm Salahoğlunun şeirini səsləndirəm. Onu da qeyd edim ki, Kərəm bəy hal-hazırda elə o kəndə qonşu olan Zovucuq qəsəbəsində yaşayıb yaradır. Kərəm müəllim Azərbaycan Yazıçılar Birliyinin, Azərbaycan Jurnalistlər Birliyinin üzvüdür. Prezident və Qızıl Qələm mükafatına layiq görülüb. Çağlar sazlı sözlü ozanlar kimi, şövq ilə danışar dinər baharda. Quzeyin ağ qarı, ağ işıq kimi, əriyə-əriyə sönər baharda. Gecənin şehində çimər göy zəmi, bənövşə unudar qayğını qəmi. Çiçəklər bəzənər gözəllər kimi, lalələr alova dönər. Baharda öptükcə gülləri, günəşin zəri, sökülər çəmənin şeh ilmələri, çayın yaxasının buz düymələri, qəfil silkələnər, sınar baharda. Gah günəş nur ələr, gah yağış yağar, hər damla sünkar bir naxış olar, məhəbbət sehirli bir baxış olar. Xəlvətcə gözlərə qonar baharda. Lalələr Novruzun al xonçasıdır. Üfüklər ilk yazın tül qönçəsidir. Günəş dan yerinin gül qönçəsidir. Açılar, alışar, yanar baharda. Bahar duyğulara qanat gətirər. Evlərə toy düyün büsat gətirər. Sönən hisslərə də həyat gətirər. Qocalar gəncliyin anar baharda. Kərəm, bu xilqətdən doymaq olarmı? Bahardan füsünkar gözəllik varmı? Heç şair, bəstəkar, söylə, qalarmı? Şeirdən, nəğmədən, kənar baharda. Şeirdən, nəğmədən, kənar baharda. Manual terapiya həkimi Aşıqpəri mədisimizində ən fəal üzvü
Nailə Şəmkirli. Meydan sənindir. Köçür ömrüm köç ay canan çata bilmirəm. Köçür ömrüm köç ay canan çata bilmirəm. Sevdanı başımdan ata bilmirəm, ata bilmirəm, ata bilmirəm. Al məni Layla delay, la canım delay, la sonum delay, la delay la la, la delay la la. Poeziyaya meydan verək. Pəri Rəçbərli. De ki, verməmisən könlünü yada. De ki, atmamısan vəfanı oda. Mən səni hər zaman salıram yada. Tək səni sevmişəm, sevəcəm yenə. Sənsiz nə gecəm var, nə də gündüzüm. Söylə, bu həsrətə mən necə dözüm? Yoxsa bu dünyadan əlimi üzüm? Tək səni sevmişəm, sevəcəm yenə. Bilmədin, biz nədən düşdük aralı? Sevən könlümüzü qəm güssə alır. Həsrətdən gül bənizim saralı. Tək səni sevmişəm, sevəcəm yenə. Sənsiz nə danışır, nə dinir dilim.
Sensiz ne danışır, ne danır dilim. İzin ver geceler yuxuna gəlim. Ya öldür, ya yaşat, qadanı alım. Tək səni sevmişəm, sevəcəm səni. Tək səni sevmişəm, sevəcəm səni. Yaşıl don geyinib yenə dağlarım. Al əlvan bəzənib uca dağlarım. Yadıma düşübdür ötən çağlarım. Nəfəsi ətrili zərxara dağlar. Yamacında lalə, nərciz gül açar. Çiçəklərdən şirə çəkər arılar. Qucağında dərdə dərman tapılar. Təbibi özündən dərmanlı dağlar. Ömrə ziynət olan gümanlı dağlar. Ellər qucağına seyrə gələrlər. Səni dərdlərinə dərman bilərlər. Səninlə sevinib, sənlə gülərlər. Vuruldum hüsnünə, gözəl dağlarım. Tarixi qədimdir, əzəl dağlarım. Tarixi qədimdir, əzəl dağlarım. Lahıştan hamımızın sevimlisi, gözəl şairəmiz Gülxar Çəbiqızı yazır. Heç vaxt arxalanma bu boş dünyaya. Bir gün görəcəksən, canda can yoxdur. Sənə məhəbbətdən çələklər hürən, səni əzizləyən o canan yoxdur. Baxıb əzizləmə var dövlətini, qəfil axınlara düçar olarsan, sözlərin dilində dolaşar, çaşar, həsrətdən kövrəlib naçar olarsan. Bir gün xəyalların çıxacaq boşa, dəli küləklər tək uldayacaq. İkicə addımda nəfəs dayanıb, torpaq nəfəsi ilə səni udacaq. Çəməni bəzəyən gül gönçələri bir gün, bir gün məzarına bəzək verəcək. Gözlər seyr edəcək hicran dağını, çarəsiz dərdləri ürək sevəcək. Qurumuş çaylar tək bitəcək ömür, məzarın başına quşlar qonacaq. Xatirən itəcək dumanda, çəndə, taleyin düyünü dolaşacaqdır. Çəkəcək arxaya hicran çəpəri, hər kəs sənsizliyə alışacaqdır. Hər kəs sənsizliyə alışacaqdır. Köy ben öşer.
Çayık Mədətoğlu əslən Qazaxdan olsa da, qəriblikdə Stavropol şəhərində yaşayıb yaradır. Onun bir kitabı Işıq Üzü görüb, Qəriblik Harayı adlı kitabı Işıq Üzü görüb. Şaiq bəy deyir ki, əgər arzu dilək varsa, yaşamağa dəyər dostum. Səni sevən ürək varsa, yaşamağa dəyər dostum. Çəkirsənsə bala arın, şahidisən bəlaların. Xatirinə balaların yaşamağa dəyər dostum. Dua etsən tez duranda, qurtaracaq hər yaranda, yaz kövrəlib yol varanda, yaşamağa dəyər dostum. Hər kəs sənlə öyünərsə, ürək qanla döyünərsə, övladların sevinərsə, yaşamağa dəyər dostum. Şaiqin sazı ötürsə, Tanrı köməyə yetirsə, bəxtin taleyin gətirsə, yaşamağa dəyər dostum. İndi isə Şaiq Mədətoğlunun şeirini bizim gənc aşığımız Afaq Gədəbəyli ifa edəcək. Buyur Afaq qızım. Dostum ay var o, dostum.
Şaik Mədətoğlu bir şeirində də deyir ki, iş tanrıdan düzəlməsə, onda bəxtim döndü deynən. Həyat üzünə gülməsə, yanan ocaq söndü deynən. Vurulmuşam telli saza, şirin sözə, xoş avaza, söz deməklə anlamaza, səndən o nə qandı deynən. Şaik deyər yoxdur bazar, gəlib düşüb bizə azar. Kimin pulu, arxası var, bu dünyada xandı deynən, bu dünyada xandı deynən. Əzizlərim, bu gün mənim üçün daha özəl bir gündür, daha əziz bir gündür. Bu gün mənim göz bəbəyim, evimizin ilk nəvə payı Şahinimin doğum günüdür. Mən burdan Şahini təbrik eləyirəm və bir şeir söyləyəcəm. Onu mən nəvəm Şahinin dilindən söyləmək istəyirəm. Ay mənim eşqimdən bixəbər olan, mən səni uzaqdan uzağa sevdim. Hicranın şaxtası dondurdu məni, düşsəm də borana sazağa sevdim. Mən səni uzaqdan uzağa sevdim. Neçə yol gözünün önündən ötdüm. Qərib bənövşə tək yolunda bitdim. Yenə də sən məni görmədin, getdim. Dözərək verdiyim budağa sevdim. Mən səni uzaqdan uzağa sevdim. Gəzdim səhraları divanələr tək. Qəlbim talan oldu viranələr tək. Gizli-gizli yandım pərvanələr tək. Bu eşqi söylədim çırağa sevdim. Mən səni uzaqdan uzağa sevdim. Oyan bu röyadan, ey qafil, oyan. Sən də mənim kimi eşq odunda yan. Sevgimi heç zaman etmədim bəyan. Çəkildim bu yoldan, qırağa sevdim. Mən səni uzaqdan uzağa sevdim. Uzağa sevdim. Bugün İndi şeir söyləyəcək bir qızımız var. Bizim əzizimiz, balacamız, sevimlimiz Leyla Vedilinin də sabah doğum günüdür. Mən burdan Leylanı təbrik edirəm. Leylanı meydana çağırmadan öncə bizi izləyən hər kəsə salam göndərirəm. Xüsusən Qazaxıstandan bizi izləyən Kifayət xanımın ailəsinə və özünə. Leyla, buyur. Azərbaycan sənə olan Məhəbbət yaşadır məni, qovrularam qürbət eldə, bu həsrət yaşadır məni. Sağlığımı səndən aldım, düşünüb xəyala daldım, şəlalədən rübənd saldım, bu ismət yaşadır məni. Kifayət əlin üzməyib, hər zaman vətən səsləyib, həsrəti şair eyləyib, şeiriyyat yaşadır məni. Qəlbimdəki sözlərimi yazıram ki, izim qalsın, misraları ağ vərəqə düzürəm ki, izim qalsın. Biz uduzduq çox oyunda, hər kəs tanınar soyunda, Doğmalarımın toyunda süzürəm ki, izim qalsın. Kifayət kam almaq üçün, yaddaşlarda qalmaq üçün, kəndimizə gəlmək üçün dözürəm ki, izim qalsın. Dözürəm ki, izim qalsın. Gözəl şairimiz Solmaz Çiçək görək baharı necə təsvir eləyir. Güllər işvəsini Çiçək nazını şehli çəmənlərə yapıb nə gözəl. Duman tül yorğanın çəkib başına, güllərin qoynunda yatıb nə gözəl. Baharı möcüzə, yazı sehirdir,
Yazılı şeirdi, dolğun bəhirdi, duyğudu, ofsundu, bu nə mehirdi? Könüllər istəyin tapıb, nə gözəl. Kənardan duyulur bülbül nəfəsi, gülşəndən güllərin ətri, nəfəsi. Ruhumu gəzdirir bəndi bərəsi, ülfətin ülfətə qatıb, nə gözəl. Dağların başında qar yaraşığı, laylənin üzündə yar yaraşığı, xırdaca quşun da var yaraşığı, səsini başına atıb nə gözəl. Gözümə dəymədi bir süni boya, dilimə dil verdi hər dilsiz qaya, təbimi döndərdi axar bir çaya, ümmanın ümmana qatıb nə gözəl. Canım qurban olsun çölün düzünə, durna qatarına, gölün üzünə, solmazam, vurğunam göyün üzünə, buludlar qaşını çatıb nə gözəl, buludlar qaşını çatıb nə gözəl. Sumqayıt şəhərində yerləşən Cəbrail Musiqi Məktəbinin şagirdləri Emil və Vüsal Şirvanlılara söz verirəm. Bir təbrikimiz var. İki gün bundan öncə ayın 5-də qəriblikdə yaşayan bir qızımızın, Dürdanə qızımızın ad günü oldu. Nailə xanımın qızıdır Dürdanə. Mən burdan Dürdanəni təbrik edirəm, həm anasının adından, həm öz adımdan. 100 yaşa, sağlam yaşa deyirəm. Və Südabə xanım, buyur, sən özün də bir şeirdir də. Bugün sən ancaq qızlara köklənmişsən deyirsən. Dözəmmirəm həsrətinə.
Dözəmirəm həsrətinə, gəl aralı qalma məndən. Hər şeyimi al əlimdən, təkcə səni alma məndən. Sən olmasan dünyam qopar, sənsiz məni zülmət tapar. Nəyim varsa götür apar, təkcə səni alma məndən. Bütün xoşbəxt anımı al, başımı kəs, canımı al, ruhumu al, qanımı al, təkcə səni alma məndən. Ömür fani, ömür qısa, sənsiz dünyam batar yasa, yaddaşımdan sil nə varsa, təkcə səni alma məndən. Tellərini oxşa dara, qoy sevinsin bəxti qara, südabəni qoy məzara, təkcə səni alma məndən. Əziz izləyicilər, çox uzun illərdir ki, Aşıq Pəri Məclisini dəyanətlə, məhəbbətlə yaşadan, öz sevgisini elə obuya göstərən, həqiqətdə vətənin qara daşını belə sevən, şeirləri ilə könülləri oxşayan, çalağayımızı yaşadan, milliliyimizi yaşadan, sazımıza, sözümüzə böyük dəyər verən, hamımızın sevimlisi, gözəl şairimiz Pərvanə xanım Zəngəzurlunun ad günü qabaqdadır. Elə indidən Aşıq Pəri Məclisi adından, öz adımdan sevimli rəfiqəmi, sevimli rəhbərimizi Pərvanə xanımı təbrik eləyirəm. Pərvanə xanım, sizə uğurlar arzulayıram. Çox sağ ol canım gözüm, bu mənə sürpriz oldu. Valla çox mən sağ ol. Mən unutmamışam. Hələ ad günüm etsin. Çox sağ ol canım gözüm, təşəkkür edirəm. Bax beləcə... Sazlı sözlü bir proqramımızın da sonuna yaxınlaşırıq. Dəyərli, istəkli tamaşaçılar. Sonda yenidən sizə xatırladım ki, 9 aprel Rəşid Behbudov adına Mahnı Teatrda hər birinizin yolunu gözləyəcəyik. Aşıq Pəri Məclisinin 40 illik yubileyinə həsr olunmuş möhtəşəm bir konsert proqramı ilə görüşünüzə gəlirik. Sağ olun, sağlıqla qalın. Sevil xan, buyur. Dürlü dürlü məzədir.
dodaqları dürlü dürlü məzədi. Yanaqları qızıl güldən təzədi. Yer ceyranım, getir fermanım, yar qadağanım. Sağ eliyle ah terlanı bezedi. Terlanı bezedi, eller serinde, terlan elinde, terlan elinde yar kadına. Feryadımı, dadımı, canım çıxsın özüm çəkim odumu. Kimə qılım feryadımı, dadımı, canım çıxsın özüm çəkim odunu. Mahmud idim, Kərəm qoydun adımı. Mahmud idim, Kərəm qoydun adımı. Eller serinde, terlan elinde, terlan elinde yar kadına. Deyim, deyim, deyim size derdimi. Deyim, deyim size, deyim derdimi. Sizden alıp tarihlere yaza derdimi, yaza derdimi.